Səni gördüm, rəngim ruhum açıldı. Bağlı qalmış, düyünlənmiş bəxt kimi. Məhəbbətim məndən sənə qaçırdı, ürəyimdən ürəyinə xət kimi. Gözümü dəydi bizə belə nəzəri, duz çevirib yandırmadıq üzərik. Dünənəcən biz bir yerdə gəzərdik, hicran düşdü aralığa səd kimi. Oynamışıq qarda qarı yarımçıq, sözümü gəl qoyma barı yarımçıq. Gördüklərin işlər yarı yarımçıq, bağladığım peyman kimi, əhd kimi.